Buddist fəlsəfə. Buddistm yeni din və fəlsəfə olaraq Hindistanda təqribən 500-cü il əvvəl formalaşmağa başlamışdı ki, Yunanıstanda həmin dövr Sokrata qədərki fəlsəfə formalaşırdı. Bu kontekstdə buddist fəlsəfə ifadəsi o inamları və fəlsəfi baxışları ifadə edir ki, onlar bu və ya digər dərəcədə buddistm dininin banisinə, yəni Siddharta Gautama-ya aiddir. Burda biz buddizmin digər başqa mədəniyyətlər daxilində inkişaf etdirilən formalarına nəzərdən keçirmə imkanlarına malik deyilik. Buddizm Hindistanda öz aparıcı mövqeyini itirdikdən sonra Tibetdə və Şərqi Asiyada mühüm əhəmiyyət kəsb etmişdir. Bir çox hind müqəddəsləri kimi Siddhartha Gautama da evini və ailəsini tərk etmiş və bir zahid və müdrik kimi də səyahətlər etməyə başlamışdır. Bir çox illərin ciddi asketizmindən və özünə əzab vermədən sonra o aşkar etmişdir ki, insan həyatının fundamental məsələlərinə münasibətdə yenə də əvvəlki kimi tam nadanlıq vəziyyətindədir. Elə buna görə də o qərar alır ki, özünə əzab vermə praktikası ilə qurtarsın və həyatın ənənəvi seyrinə qatılsın. Bir müddətdən sonra guatamı özündə bir aydınlaşma, işıqlanma və nurlanma hiss edir və o bu suallara cavab verə bilən bilik gəldiyidir. Sonradan o Budda, yəni nurlanmış adı altında tanınır. Bizim ərdən əvvəl 5-ci əsrdə Hindistanın dini həyatında Veda ənənəsi üstünlük təşkil edirdi. Upanishadlar Hind fəlsəfəsində mühüm yer tuturdu. Yeni Buddist təlim qədim Veda ədəbiyatının əleyhinə kəskin çıxış edir, onun bütün mərasim formalarını və rituallarını inkar edirdi. Amma o Eyni zamanda həm də Upanishadların bəzi hissələrinin tənqidi mənalandırılması idi. Paradoksaldır, amma Buddha spekulyativ və dini düşüncəyə münasibətdə son dərəcə mənfi mövqe idi. Müasir şərhçilər onu bu müəyyəm anarxizmlə, empirist və skeptik kimi səciyləndirirlər. Bu dəyə məxsusluğu güman edilən mətnlər onun sonrakı ilahiləşdirilməsi üçün əsas vermir. Budizm müəyyən məyəyyən ehtiyatlı ateistin kimi, yəni sistematik teologiyası və ya tanrı haqqında müəyyən bir təlimi olmayan bir din olaraq da təsəcciyələndirmək olar. Upanishad adalarının bir çox fraqmentləri kimi, yeni təlim də insanın azad edilməsi və ya xilasına yönəlmişdir. Azad olmama vəziyyətini Budda Nirvana adlandırır. Bu termin bir çox hallarda moksha termininə uyğun gəlir. Nirvanaya nail olmaq istəyən insan Buddanın özünə etdiyi kimi onu Bu dünyayla bağlayan hər bir şeydən, o cümlədən fəlsəfi və dini təlimlərdən özün azad etməyi öyrənməlidir. Budda bu tələbin mənasını sal ilə analogiyadan istifadə edərək izah etməyə çalışmışdır. Təsəvvür edək ki, insan şəraitin təsiri altında çayın əks sahilinə keçməyə məcburdur. O, ağaz uşaqlarını bir yerə toplayır. Onların köməyi ilə sal düzəldilir və çayı uğurla keçir. Məqsədinə nail olduqdan sonra o özünə deyir ki, Bu sahə həqiqətən də yaxşı və faydalıdır. O qərar alır ki, onu özü ilə götürsün və sonradan öz başında daşıyır. Amma bir qədər sonra başa düşür ki, o indi daha lazım olmayan real salı sahildə saxlamalıdır. Bu analogiyanın əxlaqi ibrəti ondadır ki, yeni təlim sala bənzəyir. Salın təyinatı ondadır ki, onun köməyi ilə çayı keçmək və nirvanaya nail olmaq mümkündür. Sal onun üçün deildir ki, onu özü ilə daşısın. Fəlsəfənin təyinatı barədə oxşar təsəvvürlər onun tarixində dəfələrlə yaranmışdır. Bu təsəvvürlərə görə fəlsəfə bir vasitədir, amma o deildir ki, ona sahib olmaq sadəcəcə olaraq pis olmazdı. Buddanın təlimi eyni zamanda həm çətindir, həm də dərindir. Burada biz onun əsas müddialarını yalnız xəyəmatik olaraq təcəyyənləndirə bilərik. Bu müddialar dörd nəcib həqiqət adı altında məşhurdur. Birincisi, dünya əzablarla doludur doğulma əzab, qocalıq əzab, xəstəlik və ölüm əzab, nifrət etdiyin insanla görüş əzab, sevdiyin insanla ayrılıq əzab, istəklərini ödəmək uğrunda mübarizə əzab. Arzulardan və ehtiraslardan azad olmayan həyat faktiki olaraq həmişə əzablarla tutuşur. Bu əzab haqqında həqiqət adlanır. İkincisi, insana əzabların səbəbi Şübhəsiz ki, fiziki mövcudluq yanılsında və dünyəvi ehtirasların ilüzyor təbiətindədir. Əgər bu ehtirasların və ilüziyaların mənşəyini izləsək, məlum olar ki, onlar instinktiv mənşəyə malik olan hər bir şeyi öz içərisində əridən arzulara köklənmişdir. Belə ki, güclü həyat iradəsi üzərində qurulan arzu arzu etdiyini axtarır. Hətta əgər bu bəzən ölümün özü olsa belə, bu əzabların səbəbi barədə həqiqət adlanır. 3-cü. Əgər bütün insani ehtirasların əsasında duran arzular kənarlaştırıla bilirsə, onda ehtiras da ölür və insani əzabların sonu gəlir. Bu əzabların kəsilməsi barədə həqiqət adlanır. 4-cü. Arzuların və əzabların olmadığı vəziyyətə nail olmaq üçün müəyyən bir yolu tutmaq zəruridir. Bu yol 8 mərhələdən ibarətdir. 8 hissəli həmin nəcib yolun mərhələləri isə bunlardır: düzgün anlama, düzgün niyyət, düzgün təfəkkür, Düzgün davranış, düzgün həyat tərzi, düzgün səy, fikrin düzgün istiqaməti və düzgün diqqət. Bu isə əzabların səbəbindən xilas olmanın necəb yolu barədə həqiqətdir. Artur Şopenhauer dörd necib həqiqət haqqında dəyərli təəlimin pesimistik şərhinə vermişdir. O ilk qərb filosofu idi ki, şərq mədrəklikləri ilə sinematik olaraq məşğul olmuşdu. Şopenhauer də Budda kimi Östrich nöqtəsi kimi həyatın əzablı tərəfini və mövcudluğun boşluğunu qəbul etmişdi. Onun fikrinə görə, canlı olan hər bir şey ağlısız, kör və sönməz həyat yanğısı ilə sarılmışdır. Bizim varlığımız, elə buna görə də, qorxu və ağrı ilə doludur. Narazılıq və ağrı bizim başlıca duyğularımız bax budur. Arzu, əbədi həyat yanğısının ödənilmə momentində meydana çıxan yalnız keçici bir illuziyadır. Həyat azablarından xilas olmaya yalnız həyat iradəsindən, istəyindən imtina etmək yolu ilə nail olmaqlar. Bu məsələdə Şopenhauer Buddanın yolu ilə gedirdi. Şopenhauer həyat iradəsini elə öldürmək istəyirdi ki, sonrakı aməllər üçün heç bir motiv olmasın. Bütün arzuların susduğu bu son xilas vəziyyətini Şopenhauer nirvana anlayışının köməyi ilə təsvir edir. Dörd nəcib həqiqət haqqında təəlimin Şopenhauer şərhi mümkündür ki, həddindən artıq pesimistdir. Buna baxmayaraq ki, heçsə istisna deyil ki, Dört Nəcib Həqiqət haqqında təəlimin bu şərhi onun məğzini aydınlaşdırmaqdan daha çox tutqunlaşdırır. Fridrix Nietzsche də Schopenhauerin təsirini özlərində hiss etmiş və budizminə Avropa sayağı bir sima vermişdir. Nietzscheyə görə budizmin ideali insanın xeyirdən və şərddən ayrılmasındadır. Nietzschenin fikrinə görə əzabların əleyhinə mübarizəyə budizmin başlıca töhfəsi də elə bundadır. Nietzsche öz fəlsəfəsinə Platonik metafizikanın və Xristianlığı qəbul etməməsi ilə buddizmin mütəfeqidir. Sonda qeyd edək ki, Schopenhauer mı, yoxsa Nietzsche-inmi anlamının daha adekvat olması barədə məsələ buddizmin qərb tədqiqatları üçün hələ ki, diskussiyan xarakter daşıyır. Buddizmdə daha bir mübahisəli məsələ özü olma haqqında təlimdir. Fundamental buddist ideyalardan biri Dünyanı şeylərin və ya substansiyaların terminləri ilə deyil, proseslərin terminləri ilə düşünmək tələbidir. Amma onda biz özü olmanın və yaxud daha dəqiq ifadə olunsa, mən özümün dəyişməzliyi barədə danışa bilmərik. Özü olmaq fərdin əsasında yatan psixik substansiya ola bilməz. Buddizmə görə bizim hiss etdiyimiz yalnız şuurun cari və keçici vəziyyətlərinin axınıdır. Bu isə istənilən hər bir an bizim fərdiliyimizin qurucusu olur. Buradan çıxış edərək bir sıra müasir şərhlər bu da elə Emprizmin Hume kimi filosoflar arasında oxşar cizgilər axtarırlar. Hume budizmlə tanış olmadığı halda mental substansiya ideyasını oxşar qaydada tənqid etmişdir. Bundan başqa 19-cu əsrin sonunda Nietzsche də təfəkkürün substansiya terminləri ilə təqdim olunmasına qarşı analoji tənqidlə çıxış etmişdir. Bizim zamanımızda o gözlənilmədən premodernist və postmodernist fəlsəfələrin görüş yeri oldu